Əziz abituriyentlər, demək abituriyent jurnalının xüsusi buraxılışı 9-cu və 11-ci siniflər üçün gələn həftə nəşr ediləcək. Həmin jurnalda qəbul, yəni mərhələsi adlanan buraxılış imtahanının demək ki, fənlər üzrə proqramı nəşr ediləcək. Demək ki, hansı mövzuların düşəcəyi, ümumiyyətlə nümunə suallar bax bu formada. Həmin jurnal satışda olacaq. Biz də çalışacağıq ki, demək ki, onun PDF forması sosial şəbəkələrdə paylaşılan kimi sizlərlə kanalımızda paylaşaq. Ona görə kanala abunə olmağı da unutmayın. Demək ki, imtahan vaxtları dəyişilməyəcək. Ona görə imtahanı hazırlaşmaq üçün özünüzə bir plan, proqram hazırlayın. Əgər bütün proqramı bitirmişsinizsə, belə abituriyentlər var ki, onlar materialı bitiriblər. Onlar demək ki, test həllinə və əvvəlki qəbul, əvvəlki buraxılış deyək, imtahanları nümunəsində test həllinə xüsusi diqqət eləsinlər. Demək ki, sualların içində həm asan, həm çətin səviyyədə suallar olacaq. Yəni, belə bir şey yoxdur ki, imtahanı tez eləyirik deyə sualı asan salaq. Bax, belə bir şərt yoxdur. Daha sonra, demək ki, əgər imtahan proqramını çatdırmamışsınızsa və ya da müəllimləriniz gündə 2 dəfə sizi hazırlığa çağırır, səhərdən gedirsiniz, günorta gedirsiniz, demə, axşam gedirsiniz. Hə, müəllimlərinizə bunu deyin ki, əgər sizin demək ki, yüksək bal toplama ehtimalınız aşağıdırsa və ya da hər hansı materialı öyrənmə imkanınız zəifdirsə, ona görə müəyyən edilmiş hər il qəbula düşən mövzular üzərində demək ki, sizə öyrədərək həmin mövzulardan bal yığmağınızı, həmin mövzuları daha yaxşı mənimsəmənizdə köməklik eləsinlər. Demək ki, 9-cu sinif və 11-ci sinifin demək ki, 9-cu siniflər üçün imtahan aprel ayındadırsa, məktəb proqramında, yəni məktəb kitabında 9-cu sinifdə aprel ayına qədər ki, mövzulardan sual düşmə ehtimalı və yaxud da ki, bu haqda məlumat abituriyent jurnalında paylaşılacaq. Yəni, həmin ki, jurnala görə ki, ən azı birinci yarım ilə qədər ki, bütün materialdan sual düşə bilər. Düzdür, aşağı siniflərdən də sizə suallar gözlənilir. Amma sadəcə, riyaziyyatdan hər il qəbul hansı suallar düşür. Da ki, faizdir, nə bilim ki, bir məçulu tənliklərdir, deyək, kəsirlərin ixtisarıdır, kökə salma, kökdən çıxartmadır. Bu tipli hər halda müəllimləriniz bilirlər də hansı suallar hər il qəbula düşür. Hə, bax, bunlara xüsus diqqət eləyin. Azərbaycan dilindən xüsusən demək ki, mətin təhlili olan, mətin təhlillərinə xüsusi diqqət eləməyə çalışın. Çünki biraz həm düşündürücü məntiqi, həm də biraz vərdiş eləməklə asılıdır. Xüsusən ingilis dilindən də demək ki, audio fayllar var ki, onları dinləsəniz, qulaqlarınız aşina olsa həmin ki, ingiliscə sözlərə dinləməyə, anlamaya bu sizin üçün faydalı olar və demək ki, buraxılış imtahanına qədər ki müddəti daha sistemli, daha yaxşı dəyərləndirməyə, test həllinə, zəifliklərinizi müəyyən edərək demək ki, onların üzərinə getməyə çalışın. Yəni, mən təzə bir proqram hazırlamışam, həmən ki, proqrama görə 2 ay ərzində yenidən başlayacağım, sıfırdan gələcəm deyə yanaşma əslində düzgün bir yanaşma deyil. Çalışın, yəni olduğunuz yerə qədər ki hissələrdə əgər yüksək bal topluyorsunuzsa, yəni çatdırmanız lazım olan hissələr, az oxuduğunuz, işlədiyiniz mövzulara xüsusi diqqət eləyin. Yox, ümumiyyətlə az bal, ümumiyyətlə belə deyək, 9-cu sinifsiniz, məsəl üçün sizin üçün 9-cu sinifdən əsas kəsilməmək mənasında bir hədəfiniz var və ya da ki, deyək, məsəl üçün texnikuma falan getməyəcəksinizsə, o zaman çox da belə deyək, narahat olmağa, çox da belə həyəcan yaşamağa ehtiyac yoxdur. Yəni hazırlıqları və müəlliminiz sizə öyrədən mövzuları əhatə eləsəniz yetər. Amma xüsusən məsəl üçün fərqlənmə, yaxşı qiymət almaq istəyən, 5 almaq istəyən abituriyentlər, daha sonra 9-cu siniflər demək hazırlığa, yəni ki, xüsusən diqqət eləsinlər. 11-ci siniflər üçün isə buraxılış imtahanı 300 bal olduğu üçün xüsusi əhəmiyyət daşıyır. 11-ci siniflər demək ki, materialı bitirməyə, zəiflikləri müəyyən edib oradan maksimum bal toplamağa çalışın. Çünki qəbul imtahanında hər balın, bir balın, hətta balın hissələrinin belə insan üçün çox önəmli əhəmiyyət olur ki, istədiyiniz ixtisasa ya qəbul olasınız və yaxud da ki, Allah qorusun, istədiyiniz ixtisasa qəbul olma şansınızı itirmənizdə böyük rol oynaya bilər. Abituriyent jurnalı çıxan kimi sizlərlə paylaşacağım. Özünüzə yaxşı baxın, salamat qalın, öz fikirlərinizi rəy bölməsində paylaşa bilərsiniz.